Salam dostlar, YouTube kanalımıza hoş geldiniz. Gənclər Dəstək İctimai Birliyinin təşkilatı dəstəyi ilə Öyrənmək Öyrənən adlı layihənin yeni mərhələsinə start verir. Bu mərhələdə məsələ tarix fənni üzrə sinif test tapşırıqlarının izahını verəcəm. İlk 6-cı sinif, kurukum üzrə 6-cı sinif Azərbaycan tarixi testidir. İlk bölməmiz belədir. Azərbaycan ərazisində İqtisai İdman Quruluşu, İlk Tayfa Birlikləri və Erkən Dövlət Qurumları. İlk olaraq A variantı. Birinci sual, İqtisai İdman Quruluşu şərt olaraq bölünüb. Daş, tunç, dəmir. Sualımızda A variantıdır cavab. İkinci sual belədir. Orta paleolit adlanır. Orta paleolit Mustiyə dövrü adlanır. C variantı. Üçüncü sualımız belədir. Azərbaycanda ən qədim insanın izlərinə təsadüf edilmişdir. Qarabağda cavab D variantıdır. Dördüncü sualımız belədir. Daş dövrünün qədim mərhələsi adlanır. Daş dövrünün qədim mərhələsi paleolitdir. C variantı. Növbəti sualımız. Alt paleolit davam etmişdir. İlk insan tipinin yaranmasından başlamış 100 min il bundan əvvələ qədər. Burada cavab C variantıdır. Altıncı sual. Azərbaycanda alt paleolit öyrənilmişdir. Azərbaycanda alt paleolit azlıq mağarasında əldə edilən materiallar əsasında öyrənilmişdir. Cavab C variantıdır. 7-ci sual, Ulu İcmanın yarandığı dövr, Ulu İcma alt paleolitdə yarandı, cavab D-dir. 8-ci sualımız, alt paleolitə aiddir, Neandertal insan orta paleolitdir, Ulu İcma alt paleolitdir, Azıq adam alt paleolitdir, Ata xaqanlığı erkən tunç, ahirət dünyasına inan orta paleolit, oddan istifadə alt paleolit, cavab 2-3-6. Növbəti sualımız, xronoloji ardıcılığını müəyyən edin. Ulu icmanın yaranması alt paleolit, Neandertal insanın yaranması orta paleolit, insanların qan qohumluğu əsasında ana xətti ilə birləşməsi isə üst paleolit, ardıcılıq olaraq 1-2-3. Növbəti və A variantının son sualı, 10-cu sual, Neandertal insan və ağıllı insan, düz qamətli də ağıllı insan. Alt paleolit dövründə yaşamışdı. Alt paleolit dövründə bacarıqlı insan yaşayır və o variantların içində, seçimlərin içində yoxdur. Orta paleolit dövründə yaşamışdı. Neandertal insan orta paleolit dövründə yaşamışdı. Süni od əldə etməyi öyrənmişdi. Bu da Neandertal insandır. İlk əmək alətləri sivri daş, yerqazan çubuq və dəyənək olmuşdu. Bu da bacarıqlı insandır. Keçirib B variantına. B variantında ilk sual, qəbilə icması dövrünün əvvəlində insanlar birləşmişdir. Qəbilə icması dövrünün əvvəlində insanlar ana xətti ilə qohumluq əsasında birləşmişdir. C variantı. İkinci sual, orta paleolit dövründə yaranan yeni insan tipi adlanır. Neandertal insan yarandı, ağlı insan yarandı, üst paleolitdə bacarıqlı yarandı, alt paleolitdə eyni zamanda azıq adamdı. Variantımız A variantı. Eradan əvvəl 2-ci minilliyin 2-ci yarısı, 1-ci minilliyin əvvəli Azərbaycan tarixi səciyyəvi idi. Bu sual biraz problemli sualdır. Burada cavab adı idi. Qaya parçalarında sikopik fikirlərin inşası. 4-cü sual. Təbiət qüvvələrini inamla bağlı dini təsəvvürlərin formalaşdığı dövr orta paleolitdə yarandı. Cavab C variantıdır. 5-ci sual. Üst paleolit dövrü üçün xarakterik idi. Burada B variantıdır. Uzun şiş və üçbucaq formalı daş əmək alətlərinin hazırlanması. İnsanlar sadə incəsənətlə məşğul olması paleolit dövrünə aiddir, alt paleolit. Süni odun əldə edilməsi, süni od orta paleolitdə əldə edildi. Qəbilə icmasının yayılmağa
başlaması da qəbilə icması. Növbəti sualımız, 6-cı sual, qəbilə icmasının əsasını təşkil edirdi. Burada insanların qan qohumluğuna əsaslanan birliyi C variantı. 7-ci sual, orta paleolit dövrünü xarakterizə edirdi. Təbiət qüvvələrinin inamla bağlı dini təsəvvürlərin formalaşması, bir də süni odun əldə edilməsi. Burada da cavab A variantıdır. 8-ci sual, ana xaqanlığı dövründə qadınların qəbilənin həyatında mühüm rol oynadığını göstərən amillər. Bu, kitabda konkret yazılıbdır. 1. Uşaqların qayğısına qalmaq. Sonra 3. Giləmeyvə və yabanı bitkilər toplamaq. 4. Odu qoruyub saxlamaq. 5. Yemək hazırlamaq. Dokuzuncu sual xronoloji ardıcılıqdır. İlk əkintili vərdişlərinin yaranması. İlk əkintili vərdişləri yarandı mezolitdən. Neandertal insan formalaşması orta paleolitdə yaranır, sonra formalaşır. Böyük tayfa ittifaqlarının yaranması bu orta tunsdur. Duluz çarxına istifadə edilməsi isə. Bu da son tunsda baş verir. Və xronoloji ardıcılığın belə olacaq 2, 1, 3, 4. B variantının son sualı, 10-cu sual. Uyğunluq müəyyən edin. İlk əkinti vərdişlərinin yaranması. İlk əkinti vərdişləri mezolitdə yarandı. Sənsiyarlığın müstəqil məşğuliyyət sahəsinə çevrilməsi. Bu, tunç dövründədir. Dulusluğun yaranması isə neolitdədir. Bu da B. 2-ci dallıq növbəti variantımız da C variantı. Neolitdə əhali oturaq həyata keçmişdir. Bu, B variantıdır. Növbəti sual, istehsal təsərrüfatından keçidin əsası qoyulmuşdur. Orta daş dövründə, yəni mezolit dövründə istehsal təsərrüfatından keçidin əsası qoyulur. Növbəti sual, Azərbaycanda mezolit dövrü əhalisinin yaşayış və məşğuliyyəti öyrənilmişdir. Bu, Qobustan və Damcılı mağaraları əsasında öyrənilmişdir və cavab A variantıdır. 4-cü sual, neolitdə insanların məşğuliyyət sahələri arasında əsas yeri tuturdu. Bu, maldarlıq və əkinçilik idi. D variantı, mezolit dövründə ixtira olundu ox və çaman. C variantı. 6-cı sual, ox və kamanın ixtira olunması nəticəsində insanlar heyvanları daha uzaq məsafədən ovlayaraq qida ehtiyacını artırmağa nail oldular. Cavab D variantı. 7-ci sual, neolitdə insanlar öyrənmişdilər. Saxsı qabların istehsalını öyrənmişdilər neolitdə insanlar. 8-ci sual, mezolit dövrünə aiddir. İstehsal təsərrüfatından keçidin əsası qoyuldu, bir də ox və kaman ixtira olundu. İstehsalda mənimsəmə təsərrüfatından keçidin əsası qoyuldu deyə bir şey yoxdur. Mənimsəmədən istehsala keçirilir, bu ümumiyyətlə səhvdir. Ana xaqanlığı dövrü başlanması üst paleolitdir. Toxu əkinçiliyin, xış əkinçiliyini əvəz etməsi isə bu da erkən tunç. Keçik növbəti suala, 9-cu suala. Dövrlərin yaranması xronoloji ardıcılığı müəyyən edin. İlk olaraq paleolit, sonra mezolit, sonra neolit, sonra eneolit. 4, 3, 2, 1. Son olaraq 10-cu sualımız. İbtidai maldarlığın əsasının qoyulması mezolit. İlk metalın kəşf olması eneolit. Daş alətlərin cilalanmağa başlanması, bu da neolit dövrü. Bu qədər, mənim izahlarım bu qədərdir. Digər variantları sizə şəkil göstərəcəm, ancaq izahını verməyəcəm, onların cavabını verəcəm. D variantı.
Y variantı. Hansın F variantı. Kaç soru? Bu qədər. Videomuzu izlədiyinizə görə çox təşəkkür edirəm. Bəyənməyi və yorum hissəsinə yorum buraxmağı unutmayın.